Galatasaray Juventus. Yəni bura biraz çətindir. Çünki Juventus da biraz stabil deyil, amma Juventusu mən axırıncı oyunlarda deyirəm ki, inkişaf var. Bir krizis idi başlayanda sezonun ortasında. İndi bir balaca inkişafa doğru nəsə var. Mən düşünürəm ki, Juventus keçəcək. Galatasaray. Özü də birinci oyun Galatasaray'da olduğuna görə. Hə. Yəni Galatasaray ikinci oyununu öz evində oynasaydı böyük imkan olardı. Meydan sahibi olanda Galatasaray çox əla oynayır. Məncə də bu amilə görə plus da ki, iki oyuna keçməz. Necə deyirlər, o Sane üçün, o necə deyirlər, bu meydan bu şeytan. Davay, Hə, gəl. göstər. Gəl özünü Juventusu göstər. göstər, göstər. Yəni Galatasaray fanatları. Əmilərə danış ki, ingilis dilini bilirsən. Hə, ayso. Hə, yəni Galatasaray fanatları bizə deyir ki, hə, siz görə bilmirsiniz niyə görə aldı. Yəni bu da. Yəni qarşıdakı iki oyun necə deyirlər? Göstərir də, yazıq göstərir. Sən də anlayırsan, onlar yazırlar amma Sane də oynayır. Vallahi oynayır. Görək də, görək necə oynayacaq.